Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. İnşallah Allah bizləri müqəddəs Ramazan ayına çatdırsın. Özü Ramazan ayına doğru gedirik və salı günlərimiz qalıp dua eləməkdə də məqsədimiz o deyil ki biz düzgünə doğru yaşamaq istərik. Əslində bütün peyğəmbərlərin, bütün fəqəhlərin, bütün imamların dua soydu ki, pərvərdigar bizi Ramazan ayına çatdırır və biz özümüzü həmin o mübarək ayda bağışlatdıra bilək. Mutaal Allahın vacib bürdüyü ibadətlərdən biri də elə həmin o ayda oruç tutmaqdır. Allah Bəqərə surasının 183-cü ayəsində buyurur: Ya ayyuhal lazina amanu kutiba alaykum siyamu kama kutiba alal lazina min qablikum la'alakum tattaqun. Ey iman gətirənlər, oruç tutmaq sizdən qabaqki ümmətlərə vacib edildiyi kimi sizə də vacib edildi və hər bir fərd bu ay daxil olanda mükəlləfdir ki, Allahın əmrinə itaat eləsin və həmin ayın 30 gününü oruç tutsun. İnsanın cismi və kamal mənşəyi olan bir ibadətin səbəbini ayanın sonunda Allah qısa bir ifadədə və dolğum mənada buyurur: "La'allakum tattaqun", bəlkəm pak və pəhriskar olasınız, bəlkəm təqvalı olasınız. Təqva insanı özünü günahdan saxlaması deməkdir. Əksər günahların mənşəyi qəzəb və nəfsani istəklərdir. Oruç bu hislərin toğyan edərək ifrata varmaq həddinin qarşısını alır. Bir tərəfdən fitnə fəsadin azalmasına, digər tərəfdən də təqvanın artmasına səbəb olur. Oruç bu səciyyəni yaratmaq üçün ən təsirli amildir. İnsan bu ibadəti yerinə yetirəndə özünü bəzi maddi ləzzətlərdən məhrum edir. Yəni günün Müəyyən saatında hətta insana halal buyurulan əməlləri Allah qadağan elir və insan ondan çəkinir. Bu da insanın mənəvi aləmini yüksəltməkdə, insanın mənəviyyatını artırmasında çox mühüm və səcəbərlə oynayır. Xüsusilə də yay aylarında susuzluq kimi çətinliklərə dözür. Amma ayədə Allah bəndəyə <coughs> elə bir latif şəkildə xitab edir ki, bu da onun ruhunu həmin hökmü qəbul etmək üçün hazırlayır. Onun çətinliyini aradan qaldırır. İlk bu müraciət əvvəlcə ey iman gətirənlər xitabıyla başlayır. Sonra oruç təkcə müsəlmanlara deyil, əvvəlki ümmətlərə vacib idi deyilir. Hətta Allah Qurani-Kərimdə insanlar ümumiyyətlə iki cür xitab edilir. Bir ümumi xitab, məsəl üçün ya eyühel-laziyna-nas, an ey insanlar. Aydın məsəhin var deyir ki, hamınız da hamlıqla Allah'a ibadət elin, amma burada bir də var xüsusi müraciət. Ey iman gətirənlər, Allah insanlara elə bir lətif şəkildə, elə bir gözəl şəkildə müraciət eləyir. Bir də nə müraciət orucun bütün çətinliklərini insanın üstündən götürür. Daha sonra onun səbəbini aydınlaşdırır. Bu vacib əməlin faydalarını insanlara bəyan edir. Əsas ətibarı ilə da insanın özünə aid olmasını qeyd elir. Bununla da insanlarda ona qarşı rəğbət hissi yaradır və İmam Sadiq əle salam da bu barada buyurur ki: "Ya yuhallazina aman" xitabı o qədər şirin və ləzzətlidir ki, bu ibadətin məşəqqət və çətinliklərini aradan aparır. Sonrakı ayədə orucun çətinliklərini azaltmaq üçün bir neçə göstəriş bəyan edilir. Mütalə Allah əslində, yəni Ramazan ayında insanı çətinliyə salmır əslində. Çətinlikləri insanın üstünə götürür. Sonra bürür ki, müəyyən olmuş bir neçə gündə, yəni bütün Ramazan ayı insan oruç tutmalıdır. Siz bütün ili yaxud onun əksər hissəsini oruç tutmağa məcbur deyilsiniz deyir. Oruc yalnız ilin az bir hissəsinə şamildir. İkincisi bürür ki, sizlərdən xəstə olanlar, səfərdə olanlar oruç tutmaqda məşəqqətə düşənlər, yəni bu hökmdən istisna olunur. Başqa günlərdə orucun sayı qədər qəza tutulmalıdır. Necə ki Quran buyurur: "Faman kan min kum marizan aw ala safarin fa'iddatu min ayamin ukhra." Əgər biriniz xəstələnmisiniz və yaxud səfərdəsinizsə, digər günlərdə həmin günlərin sayı qədər oruç tutsan, yəni fərqi yoxdur, növbəti ilə qədər insan müəyyən günlərdə o orucu tutup və 30 günü tamamlamalıdır. Üçüncü budur ki, orucu son dərəcə zəhmətlə tutanlar, məsələn, qoca kişilər, qoca qadınlar, sağalmasına zəmanət verilməyən xəstələr oruç tutmağa məcbur deyillər. Bunlar elə bilərlər, sağalanda tutsundurlar və yaxud da həmin günlərdə, məsələn, əgər 1 gündürsə Tuta bilməyibsə üzürlü səbəbdən fidyəsini verməlidir. O da şəriət cəhətdən 750 qram buğda və yaxud buna oxşar ə, məhsullara şamil olunmuşdur və onu ə, orucun kəffarəsi kimi verə bilər. Yəni onun yerinə kəffara, yəni hər gün əvəzinə bir miskinə taam verməlidir. Sonra Allah təala yolunda bundan da artıq infaq etmək isteyenlər üçün böyük daha xeyirlidir. Əgər kim istəsə ki, bundan əlavə versin bu onun üçün daha xeyirlidir. Necə ki Quran buyurur: "Faman tatawwa'u khayrun fahuwa khayrun lahum". Əgər hər kim ki bundan əlavə bir şey vermək istirsə, yenə də onun xeyri həmin insanın özünə qayıdır. Ayənin axırında və nəhayət buyurur ki, oruç tutmaq sizin üçün çox faydalıdır, əgər dərk eləsəniz. Necə ki peyğəmbər Sallallahu alayhi ve sellem özü buyurur: "Əgər mənim ümmətim dərk eləsəydi ki, orucun fəziliyyəti nə dərəcədədir, oruc edədilər ki, bütün il boyu orucda olsun." Bəzən görsən insanlar Ramazan ayının acızlığından qorxurlar, bəzən susuzluğundan qorxurlar, amma həm də olsun ki, bugünkü günə qədər eşitməmişik ki, kimsə Ramazan ayının acızlığından dünyasını dəyişsin. Hətta hədislərdə var ki, İmam Sadiqə salamın bir oğlu vardı, Isaq bin Sadiq. Bunun o qədər təqvalı, imanlı bir yoldaşı vardı. Ömür boyu oruç tuturdu bu xanım. Bir gün gəldi axır nəfəs vaxtları, gördülər ki, bunun demək olar ki, son nəfəsləridir. Buna dedilər ki, "Da bu halda oruç tutma, öz orucunu aç." Həmin xanım buyurdu ki, "Necə ola bilər mən bir ömür boyu çalışmışam ki bu məqamı tutum, bu məqamı əldə eləm, mən dünyamı dəyişəndə oruç halında dünyadan köçüm. İndi siz mənə deyirsiniz ki, orucunu aç. Həmin xanım oruclu halda da dünyasını dəyişir və hədislərdə var ki, hər kim ki oruç tutarsa həmin halda dünyasını dəyişərsə və öz iftarını bəşte açacaq. Oruç tutmaq üçün Çox faydalıdır, əgər dərk etsəniz, deyir. Sonra bu aya oruç tutmağın fəlsəfəsini bir daha bəyan eləyir. Bu ibadətdə digərləri kimi Allahın şan şöhrətini, yəni cəlalını artırmır. Allahın bizim ibadətimizə ehtiyacı yoxdur, nə orucumuza, nə namazımıza. Əksinə bütün fayda və xeyirləri insanın özünə aid olur və insanın özünə qayıdır. Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki, hər kəs Ramazan ayını Allahı xatir oruç tutsa, bütün günahları bağışlanır. Allah Tala hədisi qudsdə buyurur: "Oruc mənə məxsusdur. Mən özüm onun əvəzini verərəm." Hətta bəziləri də bu ayında, məsəl üçün bu hədisin təfsirində yazırlar ki, Allah deyir ki, orucun mükafatı mən özüməm. Əgər bir insan Allahı taparsa, Allahı dərk eləyərsə, Nəzəkə seyü duşəhdə Hz. İmaməsinə (ə.s.) döyüş meydanında Allah xitab elədi: "Pərvərdigar, səni tapan nəyi itirib, səni itirən nəyi tapıb? Əgər orucun mükafatı Allahdırsa, onda insan bunu dərk eləyərsə, həmişə çalışır ki, il boyu orus tutsun. Hər şeyin zəkatı var. Məsələn, ağlın zəkatı cahillərə dözməkdir, əlinin zəkatı onu başqasına verməkdir, bədənin zəkatı da Oruç tutmaqdır. Ola bilər bir insan bir il ərzində bilərəkdən bilmərəkdən haram bir qida qəbul edir. Onu bir ay müddətində mutal Allah insanın bədənindən əridib çıxardır və insanı paklaşdırır. Yəni buradan yenə aydın olur ki, ən təsəmu xeyrün lakum cümləsi orucxanların xüsusi bir dəstəsidir. Onların hamısına şamildir. Baxın, görün mutal Allah insanın ömründə bir bahar qərar verib, həmin o baharda Ramazan ayında oruç tutmalıdır. Qeyd olunan ayı, yani sonuncu ayı orucun zamanını onun felsefe ve hükümlerinden bir qismini izah edir. Evvelce buyurur ki, oruc Ramazan ayında tutulmalıdır. Bu ay bir, bu ay bir aydır ki, Allah Kur'an'da buyurur ki, Şehr-i Ramadan, əl fihil Yani Kur'an'ı zamatı hidayet eden, onlara yol gösteren, hakkı batıldan ayıran bir kitap kimi Ramazan ayında nazil edilmişdir. Bu Quranda insanların hidayət səbəbi olan hidayət nişanələri ehtiva edən haqla batili bir-birindən ayıran meyarlar vardır. Sura bölücü huden lin nas və bayinat minəlləhə vəl furqan. Sura bir daha səfərdə olanların hökmlərini təkid edərək belə təkrarladır ki, Ramazan ayında öz vətənlərində olmayanlar alanlar və elə həmin günlərdə xəstə və səfərdə olanlar isə o günlərin sayı qədər digər günlərdə oruç tutmalılar. Əvvəlki ayədə gətirilmiş xəstə və musafir həqmi bu ayıda yenidən təkrarlanır. Bəqərə surəsinin 185-ci ayəsində. Səbəbi də bu ola bilər ki, ola bilər bir insan üçün maraqlı olsun ki, niyə Allah bir həqmi bir ayədə iki dəfə təkrarlayır. Bəziləri orucun niyə elməsinin yaxşı bir iş olmadığını güman edirlər hətta xəstə və səfərdə oruç tutmaqı israr edirlər. Deyirlər ki, nə olsun, mən səfərdə tuta bilirəm, xəstədə eləm. Amma Allah əslində insanın səfər yükünü insan üçün asanlaşdırır. Buna görə də Quran onu təkrar edərək müsəlmanlara başa salır ki, yəni Allahın hökmüdür bu. Yəni mən tuta bilərəm və yaxud tuta bilmərəm. Yəni bu insan öz fikrinə ehtina etməməlidir. İnsan mükəlləfdir ki, Allahın hökmünə boyun əysin və ona riayət eləsin. Yəni Sağlam insanlara oruç tutmaq vacib olduğu kimi, xəstə və səfərdə olanlara da oruc açmaq ilahi bir hökmdür. Yəni Allah onlara vacib buyurmayıb. Onunla müxalifət etmək də böyük günahdır. Əgər Allah deyibsə ki, bunu eləməyin, boruc bu tutmayın, sən gedib səfərdə orustursansə, bu Allahın hökmünə qarşı çıxmaqdır. Ayənin axır hissələri orucun qanun şəkillə salma fəlsəfəsini belə buyurur ki, Yuridu llaha bikumul yusra wala yuridu bikumul usra, yani Allah sizi çətinliyə düşməyinizi deyil, hökmün asan olmasını istəmişdir. Yani Allah həqiqətən insan üçün asanlıq istəyir. Oruc tutmaq zahirdə bir sıra çətinliklərə səbəb olsa da, onun axırı insan üçün mənəvi və maddi rahatlıqdan ibarət olur. Yani oruc insana heç bir zaman çətin gəlməməlidir və günün Ən saltını Allah sənə o şeylərdən ki, əməl elərir. Hətta insan bir ay ərzində özünü halaldan saxlaya bilirsə, demək bir il ərzində çox rahatçılıqla özünü bütün haramlardan saxlaya bilər. İlahi göstərişlər zalım hakimlərin fərmanları kimi deyil. Yəni Allahın göstərişləri bəzən görürsən zalım hakim fərman verir, insanı çətinliyə salır, amma Allahın hökmü həmin o hökmün çətinliyini sənin üstündən götürür onlarla müqayisə eləmək olmaz. Bəzi hallarda hökümlər ağır məşəqqətə səbəb olarsa, bəndə üçün daha asan vəsifə Allah təyin elir. Yəni Allah onun vəsifəsini asanlaşdırır. Buna görə də vacibi oruc özünün bütün əhəmiyyəti ilə yanaşı xəstə, musafir və zəif insanlardan götürülmüşdür. Sonra əlavə edib buyurur ki: "Vəli tukmilu iddatə". Məqsəd budur ki, Oruç günlərini tamamlaya biləsiz. Yəni bir insan fikirləşməsin ki, mən Ramazan ayında məsəl üçün bu qədər günləri üzrlü səbəbə görə tuta bilmədim, mən bunun savabından məhrum oldum. Amma Allah ki buyurur, digər günlərdə həmin günlərin sayı qədər məsəl üçün adam var saxlayır, gətirir. Rəcəb ayında tutur qəzasını, Şəbən ayında tutur və Ramazan ayını özün çatdırır. Mütalə Allah həm Ramazanın qəzasını götürür və hökmlərdə də var ki, qəza orucu olan müstəbar usta bilməz. Mütəal Allah 2 ayında səbəni verir. Həm Ramazan ayı qazasını üstündən götürür, həm də Rəcəb və Şəban ayının səablarını onlara bəxş edir. Yəni hər bir sağlam insan ildə 1 ay oruç tutmağa vəsfələndirilmişdir. Bu hökm insanın həm bədəni, həm də ruhunun paklaşması üçün lazımdır. Buna görə də Ramazan ayında xəstə və ya səfərdə olanlar bu günlərin sayı qədər oruç tutmalıdır. Bu da qeyd olunan sayı, yəni 1 ayı təkmilləşdirir. Müslüman aylarında da heç vaxtı, yəni 31 olmur, ya 29 olar, ola bilər ki, ayda kəmiyək olsun və ya hələ 30, yəni 31 heç vaxtı müslüman aylarında olmur. Hətta xanımlara məlum müddətdə namazın qəzası gözəçə gedilir. Yəni adatı hal ki baş verir, orada namazın qəzası onlar üçün hesablanmır, amma orucun qəzası mütləq tutulmalıdır. Ayın sonunda buyurur ki: "Vəli tukabbirullahi ala ma hadakum wala la'allakum tashkurun." Allah sizi hidayət etdiyinə görə onu böyük sayıb əzəmətlə yad edin. Həqiqətən, hidayətin özü bir nemətdir. İnsan öz nemətin şükrünü əməlləri ilə Rəbbinə göstərməlidir. Onun nemətlərin şükrünü yerinə yetirməlidir. Biz bu nemətlərin qarşısında pərvərdigarə təzim və şükr etməlik. Burada şükr etmək məsələsini laalla, yəni bəlkə sözü ilə ifadə edib, amma Allah'a təzimini, Allahı təzimlə yad edilməsinə isə qəti şəkildə insanlara vəsifə qoymuşdur. Bu hal bəlkə də orucun tutulmasının hər bir halda Pərverdarın məqamını təzimlə yad etmək olduğunu çatdırmasına görədir. Nəmətlərin öz yerində sərf olunması, nəticələrdən bəhrələnmək və sair kimi nemətlərin şükrünün müxtəlif şərtləri vardır ki, onlar hasil olmayınca şükür yerinə yetirilmir. Şükrün ən mühüm şərti onun tam ixtlasla tutulmasıdır. Həqiqətini də dərk etməkdir və insan həqiqətən gərək elə də ibadətin batınını öyrənsin, onu ağah şəkildə yerinə yetirsin. Orucun Tərbiyəvi, ictimai və sağlamlığın qorunmasında da çox böyük rolu var. Oruç tutmaq insanın vücudunda maddi və mənəvi güllərdə müxtəlif təsirlər buraxır. Onlardan ən mühümü onun əxlaqi və tərbiyəvi cəhətidir. Orucun mənəvi faydalarından biri budur ki, oruc insanın ruhunu saflaşdırır, iradasını gücləndirir, instinktlərini belə mütədil hala salır. Oruçdan şəxs oruc olduğu halda maddi ləzzətlərə göz yumur. Amalı olaraq heyvanlar kimi yemək və cinsi ləzzətlərin əlində əsir olmadığını isbat edir. Öz inadkar nəfsini cilovlayaraq şəhvət və nəfsani istəklərinə qələbə çalır. Həqiqətdə orucun ən böyük fəlsəfəsi məhsunun mənəvi və ruhi təsirləridir. Özünü ilahi ziyafətdə hiss edərsən. Bəziləri deyir ki, bu necə ziyafətdir ki, burada yeyib içmə yoxdur. Belə bir ziyafətdir ki, Allah insanın ruhunu qidalandırır. İnsanın ən yaxşı halı odur ki, cisminə fayda versin bir süfrə başında əyləşib amma ruhuna əziyyət verir. İnsan gələ beynini qidalandırsın, insan gələ ruhunu qidalandırsın. Oruc vasitəsilə də Allah insanın ruhunu qidalandırır və insan həmin halda ilahi ziyafətdə olur. İxtiyarında müxtəlif növ yemək içmək olduğu halda onlara əl uzatmır. Ac qalıb, susuz qalıb öz Rəbbinin əmrinə itaat etməkdən mənəvi sevinc alır və qiyamət günü gələndə də orusdan ikidə sevinc olacaq. Ümumiyyətlə orusdan ümumiyyətlə ikidə sevinc var. Onlardan biri dünyada, biri qiyamət günü olacaq. Dünyada olan sevinc odur ki, iftar vaxtı gələndə öz iftarını açır, mənəvi tələbat ödənilir və insanda bir sevinc hiss yanar. Amma əsas mənəvi sevinc qiyamət günü olacaq inşallah. Bununla da öz bəndəçilik vəzifəsini yerinə yetirmiş olur, həm də öz əzm və İradəsini gücləndirir. Allahın bəxş etdiyi saysız, hesabsız naimətlərin əhmiyyətini dərk eləyir. Acı yalavacın dözülməz halını gözəl şəkildə anlaya bilər. Dörd tərəfdən hasarlanmış, məsəl üçün kənarından çay axan bir bağı təsəvvür eləyək. Bu bağın ağacları çox lüzumsuz olur. Bəzən görsən öz əllərinlə bağsalırsan, amma o bağı, ağaclı bağda olan ağacları sulamasan bir müddət keçəndən sonra quruyub aradan gedir. Amma dağlarda, səhralarda bütün ağaclara diqqət edək. Güclü tufanlara, günəşin yandırıcı şüalarına, qışın kəskin soyuğuna, müxtəlif çətinliklərə sinə gələn bu ağaclar həddindən artıq möhkəm və davamlı olur. Oruc da insanın iradə və ruhunu gücləndirir, çətinliklər qarşısında müqavimətli edir. İnatkar qərəzləri normal hala salaraq insanın qəlbinə nur və səfa bağışlayır. Oruç insanı heyvaniyyat alamından mələkəti alamına, yəni ruhani bir aləmə yüksəlir. La'allakum tattaqundu, bəlkəm təqvalı olasınız cümləsi də məhz bu həqiqətlərə işarə edir. Məsumlardan nəql olunan hədislərdə əssavmu jannatun minan nar, yəni oruc cəhənnəmdən qalqanıdır hədisi də bu məsələni göstərir. Allah inşallah edilen bütün ibadetleri, tutulan bütün oruçları öz dergahında aldırıcıda kabul etsin. Esselamu Aleykum ve Rahmetullah ve Berekatuhu.